Bir vaxtlar 10 nəfərə qarşı duran, bir gün 10 nəfərə möhtac qala da bilər. Həyat uğrunda mübarizədə isə yalnız yenilməz, daxili gücə malik insanlar qalibdirlər. Övladın gələcəyi ilə bağlı nigarançılıq və ümidlər. Bir evin içində fərqli xəstəliklər. Ananın hekayəsi başqa, övladlarınki isə tam başqadır. Həyat gözəldir. 26 iyul, saat 23-də.